Salam dəyərli həmvətənlər. Hər birinizi salamlayırıq. Mən Şakirzadə. Yaşar Bayramov. Bildiyiniz kimi dost. Salam əleyküm. Bildiyiniz kimi dostlar, bu gün həftənin bazar günüdür. Həmrəylik saatıdır. Artıq həmrəylik saatının 63-cü həftəsindəyik. Bu gün Hollandiyanın Hoxhaven şəhərindəyik. Yaşar qardaş da burada yaşadığına görə dedi, bir yerdə keçirdi həmrəylik saatını. Həmrəylik saatının bugünkü əsas mövzuları başlıqdan da gördüyünüz kimi. Bu həftədə baş verən Əliyev hakimiyyətinin oyunlarıdır. Mehriban Əliyevanın, Mehriban Paşayevanın klanlarının apardığı Azərbaycan xalqının üzərində oyunlardır və Yaşarın əlində də o gördüyü kimi siyasi məhbuslara plakatlarını çıxartmışıq. Onları yenə də Hoxhaven şəhərinin hər küçələrində yapışdıracağıq. Siyasi məhbusları unutmamışıq, onlara azadlıq tələb edirik. Necə ki, diktator İlham Əliyev hakimiyyəti Milli Məclisi parlamenti açıb buraxırsa, elə şücaiyyəti, elə hünəri, elə demokratiyadan dəm vurursa, siyasi məhbuslar da eyni qaydada açıb buraxsın. Yaşa. Oyunlar oynayır da, Milli Məclisi buraxıb, indi öz balalarını yığacaqlar, qoyacaqlar ora. Cavanlaşdırır da. Onu deyim ki, deyirlər ki, Milli Məclis Yaşar qətnamə tərtib eləyib, buraxılmalarını tələb eləyir İlham Əliyev hakimiyyətinə. Yəni, bildiyimiz kimi, yəni, Azərbaycan xalqına oyun oynamasınlar. Hər kəs bilir ki, İlham Əliyevin əmri olmadan, imzası olmadan Milli Məclis etifak buraxıla bilməz. İlham Əliyevdən məcbur eləyən Mehriban Əliyevadır. Çünki gördüyünüz kimi, Milli Məclisi buraxacaqlar yerinə, necə ki, Əli Həsənov vəzifədən istifa verdi yerinə. Trolların başı. Trolların başı yerinə Anar Ələkbərov gəldi. Anar Ələkbərov da uzun müddətdir ki, 10 ilə yaxındır ki, Vergilər Nazirliyində işləyir və Vergilər Nazirliyində, yəni, üzdə yox, altda olan məlumatlara görə, yəni, arxada olan məlumatlara görə hamı bilir ki, Paşayevlə idarə eləyir. Paşayevlə aiddir və Anar Ələkbərov da Paşayevlə klanının üzvüdür və bu da onu göstərir ki, bir-bir və bildiyiniz kimi hüquq üzrə müvəkkilləri seçilmə Səbinə Əliyeva seçildi, yəni Ambusman Səbinə Əliyeva seçildi, Ziyafət Əskərovun Siyavuş Novruzov Siyavuş Novruzov maşın gəldi orada ona görə. Siyavuş Novruzovun həyat yoldaşı. O da Səbinə Əliyeva, Mehriban Əliyevanın klanlarındandır. Yəni demək istədiyimiz o ki, dostlar, bəzi insanlar var ki, bunu qəbul edir ki, yaşa. Bəd İlham Əliyev demokratiya uğrunda irəli addımlar atır. Azərbaycan xalqına fikirləşir. Əksinə mən deyərdim ki, yox. Doğrudan da həqiqi mənada İlham Əliyev Azərbaycan xalqına 5 qan uddurursa, Mehriban Əliyevə 15-20 qan uddurursaq. Əlbəttə onu. İndi gör, Heydər Əliyevin klanı, Mehriban Əliyeva klanın davası gedirdi. Bəli. Çıxartdılar, Ramiz Mehdiyevizadı hamısını çıxartdı Mehriban, gətirir öz klanını qoyur. Düzdür. İstəyir ki, İlhamı rədd eləsin, özü gəlsin. Bir dəqiqə. Dostlar, zəhmət olmasa, imkan varsa bir yaza bilərsiniz ki, səs necə işləyir. Yəni, səs yaxşıdır, yoxsa yox. Bir də imkan varsa, imkan daxilində canlı yayımda paylaşa bilərsiniz. Onu deyim ki, özü də Milli Məclisin buraxılması, yəni öz düşüncəmi deyim ki, Yaşar, sən də buyurur düşüncəvi deyə bilərsən ki, bu sadəcə, necə deyim, İlham Əliyevin dediyi kimi, yəni, deyirlər ki, yəni, Azərbaycanın demokratik düşüncələr çərçivəsində yeni üzvlər seçəcək, amma elə deyil, bunu Mehriban Əliyevanın tapşırığı ilə oldu. Çünki orada başqa klanlar var. Sadəcə İlham Əliyevlə, Paşayevlə klanlar yox, başqa klanlar olduğu üçün və artıq o vəziyyət olmadığı üçün, yenə də mən öz düşüncəmi deyirəm, qorxu var idi ki, yəni İlham Əliyevlə, Paşayevlə klanı başqa klanlar vurub çıxarda bilərlər. Ona görə də Mehriban Əliyevada görür ki, artıq Azərbaycan xalqı da o, yəni o vəziyyətdə deyir artıq. 5 il bundan qabaq ildə 2 dəfə, 3 dəfə, 4 dəfə, 5 dəfə miting olurdusa, indi demək olar ki, özündə region Şəki səhifəsini işlədirsən, yəni özündə görsən ki, nə qədər insanlar müraciət eləyir, vəziyyət necədir. Həftənin hər günü elə yoxdur ki, təşəkkür, elə yoxdur, doğru həftən elə günü yoxdur ki, bir yerdə prezident aparatının qarşısında, hansısa nazirliyin qarşısında,
qaçqınlar, məcburi köçkünlər komitəsinin qarşısında miting olmasa. Artıq bunlar da başa düşürlər ki, vəziyyət o vəziyyətdir. Xalq artıq ayağa qalxır və bununla da iki tərəfli oyun oynarlar. Həm Mehriban Əliyeva Paşayevlər üçün dəhliz hazırlayırlar. Həm də Avropa İttifaqına, Avropa parlamentlərinə, yəni dünyaya göstərərək ki, hə, İlham Əliyev artıq düzəlir. Ölkədə. İlham dedi ki, mən Avropaya da gedmirəm. Avropanı unutdum. Onu deyim ki, dostlar, bax, yaxşı bir məqama toxundu. Burada əksinə bax, bir şey deyim də. Bu söhbət arxasında bir ölkə başçısı qalxıb deyir ki, Avropa düşüncəsindədir və Avropada yaşayıq da. Burada insana dəyərdir və söz azadlığıdır, sərbəst toplaşma azadlığıdır. Demokratik düşüncələr də bu Avropada, yəni üstünlük təşkil edir. Əlbəttə ki, heç yer dörd-dörtlük deyir, amma dörd-dörtlük deyir, amma nə qədər olmasa demokratiya Avropada var. İlham Əliyev bir prezident kimi qalxıb deyir ki, mən Avropanı bəyənmirəm, mən onu inteqrasiya etmirəm demək istəmirəm. Çünki hamı Avropa tələb eləyəcək ki, seçkilər normal keçirilsin. Monopoliya yığışdırılsın, siyasi məhbuslar buraxılsın. Ona sərf eləmir axı. İndi nəyə gətirəm? Yaşar sözü. Bunlar çıxıb bir prezident səviyyəsində bəyanat verir ki, efirdə deyir ki, canlı videoların qarşısında, dünyanın qarşısında qayıdıb deyir ki, dostlar, yəni biz inteqrasiya eləməyəcəyik, Avropa heç və Avropanın istədiyi kimi ölkə olmayacaq və bunu da Rusiya tərəfə yıxırdı İlham Əliyev. Bu SSR-nin Sovet hökumətinin, Rusiyanın necə deyim, idarəsi sistemi altında gedir. İdeologiya ilə gedir. Bunu sorum Heydəriz. İndi bir şeydir, bunu elədiyinə görə də Mehriban Əliyeva həftədə ayda 2 dəfə medal taxdılar. Ona da icazə Rusiyaya dabro verdilər ki, hə, Mehriban Əliyev, get Milli Məclisi buraxın, öz klanlarını yerləşdir. Çünki sən Avropaya qarşı çıxdı, demokratik düşüncələrə qarşı çıxdı. Bax, bunlar budurlar. Bunlar da yenə dediyi kimi, həmişə yəni, video çıxışlarımızda da deyilir, həmrəy sadında olsun, başqa mitinglərdə olsun, bunlar özlərini düşünürlər. Bir qram da olsun Azərbaycan xalqını düşünmür. Bu, burada islahatdan danışır. Orada Azərbaycan xalqı acından ölür. Sən necə demokratik düşüncədən danışırsan ki, yəni demokratiyadan danışırsan ki, Azərbaycanda bir dənə necə deyim, nazirliyin, qurumun, hansısa bir idarən sənin doğru qaydada işləmir. Adi Milli Məclisin özü deyilə bir adekvat işləmirik, yəni ləğv olunmağımızı tələb edir. Gö indiyə qədər bilmirdilər. Bu İlham Əliyev ya da bu indiyə qədər özümüz bilmirdik. Bir dənə uşaq oyunu oynayırlar. Yaxşı. Hər kəs bilir də sizin nə işlə məşğul olduğunuzu, nə edirdi. Sadəcə milləti bu yerə qoymaq lazımdır. Və deyirlər ki, bu milləti qul yerinə qoyublar bunlar. Milləti qul yerinə. Elinanın məhkəməsi elə Hər şeyi göstərdi. Uşağı öldürdülər, heç nə elədilər onu. Və direktor da azadlığa çıxdı. Ay sağ ol. Özdə nə qərar qoydular? 23:00-dan 7-yə kimi, səhər 7-yə kimi o bayıra çıxa bilməz. Yox, o vaxtı bayıra. Belə ölkəni tərk eləyə bilməz. Ölkə bax bu vəziyyətdədir. Bir şey deyim ki, indi prezident imzalayacaq. Yəni mənim şəxsən prezidentim deyil, mən İlham Əliyevi prezident kimi qəbul eləmirəm. Azərbaycanın prezidenti indi imzalayacaq da çox güman. Çünki o artıq Mehribanın baskısı ilə o imzalamalıdır onu. İndi nə vaxt olacaq bilmirəm, amma parlament seçkiyə gedəcək. Bir şey deyim ki, bunu Azərbaycanda o vəziyyət yox. Yenə də, hər kəs bilir ki, Azərbaycanda bu parlament seçkiləri yenə saxta yolla olacaq. Çünki Azərbaycanda bu dəqiqə elə vəziyyət yox ki, demokratik vəziyyət yoxdur ki, və icazə də verməyəcəklər. Stalinin gözəl bir sözü var. Deyir, ne vajna, kto qalasuit, vajna, kto şitayet eti qalasa. Deyir, şey, vajni deyil də, kim önəmli deyir, kim oldu. Əsas biz sayırıq o səsləri. Burada da həmən şeydir. Orbun da sonucu olacaq yenə. Bu elə-belə, yəni demək istədiyimiz o ki, elə-belə yerə şey, yaşar, bu Milli Məclis buraxılmır. Mehriban Əliyev klanı gələcək hakimiyyətə. Ya bunu da partiyalar bunu boykot eləyəcək, bəziləri eləməyəcək. Amma bir şey deyim ki, bunu boykot eləmək nədir? Mən öz düşüncəm deyirəm, bir şey əldə eləmək olmayacaq. Çünki yenə biz boykot eləsək də bunlar öz bildiklərini eləyəcəklər. Bunda birləşib həmrəy olub seçki saxtakarlıq, amma seçkinin necə deyim, idarəsini bunlara verməmək lazımdır. Yəni demək istəyirəm, elə ki, seçki bunların əllərində olmasa xalq qalxsın ayağa, müxalifət partiyaları qalxsın ayağa, bir dənə partiya yox, hər biri birləşmək lazımdır. Çünki bununla yəni olmur. Mehriban Əliyev Paşayevlər klanı yaşa. Hakimiyyətə gəlsə doğrudan bundan üzü o tərəfə çox uzun çəkəcək bunlar artıq devirmək. Çünki Paşayevlər klanı Əliyevlər klanı kimi deyil. Əliyevlər 10 diktatorsa bunlar 20 diktatordurlar.
Ne Arif Paşayev'de hamısını hepsi şey eliyip ne dolar eline götürüp idare eli de. İdare eliyip de hamısını. Bugün... Başa sigorta adı ne bileyim nedir hamısı bunların elindedir. Aliyev klanı uzun hiç nedir. Azərbaycan xalqı doğrudan acınacaqlı durumdadır. Yəni kimə dərdimizi deyək? Onu demək istəyirdim. Mən sən dedin acınacaq. Gör nə gündədir. Azərbaycan xalq nə vəziyyətdədir. Pul yox, şey yox. Özünə samolyot alır. Onu deyəcəydim. Yəni 359-360 milyon qiymət. Bu gün Qubat bəy paylaşmışdı haqqında mənim. 600 milyon manat bunun qiyməti var. Altından da yazmış ki, sənin ölkəndə uşaq pulu vermirsən. Ay, sağ ol. Uşaq pulu. Bütün kəndlərdə, rayonlarda ona uşaq pulu. Bir illik uşağın müavinətdir o 600 milyon manat. Gör, bilsən necə? Yenə deyirəm, nə vacibdə sən bunu eləyəsən? Onda yemişsizlər. Bu xalqa niyə? Bu xalqa siz niyə bu qədər zülm eləyirsiniz? Yəni niyə bu qədər necə deyim, millətin gözünə baxa-baxa millətə qan uddurursunuz? Millət yatıb da, bunlar da istifadə eləyir onlar. İslahat, islahat deyirsən, yenə deyirəm. Sən uşaq pulun vermirsən, 600 milyonluq təyyarə, samolyot alırsa. İslahat eləyən kəs Azərbaycanın azadlığı uğrunda, Qarabağın azadlığı uğrunda. Dünənləri Paşinyan yenə Dağlıq Qarabağ, qondarma Dağlıq Qarabağa getmişdi. Yenə orada yəni, çox yüksək səviyyədə hərbi bazalar düzəldirlər. Sən ona islahat elə, ona qarşılıq ver. Ona nə danışsa, ona qarşı heç nə eləmir. Ağzını yumur, aparır, baxır, 30 sutka həbsə. Yox, hey, sən o millət öz porno ordusunu dünyada bir dənə bir şair var idi, paylaşmışdı onu, diqqət elə. Paylaşmış ki, onu məşhur, bir porno ordusunu məşhur adam kimi tanıdırlar. Bizdə də Sovetin vaxtında millət vəkili olmuş, indi də politologdur. Cümşid Nuriyev qalxıb deyir ki, o zaman AXP-nin tərkibində Qarabağ batalyonunda döyüşmüş qadınlar əxlaqsızdır. Bunu, onda mən günah görmürəm. Niyə? Çünki onu deyən adam, niyə günah görmürəm? Çünki onu deyən adam ağlı yoxdur, şərəfi, ləyaqəti, vətənə sevgisi yoxdur. Onu deyən adam, Əliyev, sənin məhkəmə sistemin düzdürsə, sənin idarə etdiyin dövlət düzdürsə, əgər doğrudursa, o adam cəzalanmalıdır. Cəzalanma. Sən indi nəyə gətirim? Buyur, buyur, denə sözlə. Sən deyirsən cəzalanmalıdır. Day bunları hamısını o Abu Talibovu çıxartdı. Bu bütün Həcir Rəcəblidir nədir? O başı xarab. Onu çıxardır Milli Məclisdən. Bunları niyə cəzalandırır? Bunlar hamısı cəzalandırır. Milli Məclis buraxıldı. Milli Məclis doğru işləmədiyi üçün buraxıldı. Sən bunu buraxılmaqla iş getmə. Bu bilirsən necədir? Yəni doğrudan dövlətçilik, dövlət idarə etməklik deyil. Bu sadəcə oyun oynamaqdır. Bu adam niyə Milli Məclisin buraxılması, deputatlar niyə bu istifadə edir? Yəni ki, doğru işlə, üzrəsən, doğru işləmədiyi üçün. Doğru işləmədiyinə deyirsə bu adam, sən bunu qanun qarşısında cəzalandırmazsan, sorğu-sual eləməlisən ki, sənin nə səhvlərin olub, sən bunu eləmirsən, onu eləmirsən, səhvlər bir deyil, iki deyil, milyon səhvlər olub. Yəni sən durub bu haqqında danışmalısan, cəzalandırmazsan prezident kimi. Yoxsa sən bunun ancaq danışdığı o ki, Avropa inteqrasiya eləmir, Avropanı bəyənmir, Rusiyanın arxasına yıxılır. Qorxuzum ağa ki, 92-93-də belə olub, belə olub. Bunlardan danışır. Ki xalq qorxsun ki, o vaxtı belə idi. Amma belə idi çünki müharibə idi. Yəni, qısaca yəni, onu deyim ki, mən öz fikrimi bu həftədə olanlar, ya İlham Əliyev heç bir islahat eləmir, heç bir demokratik bir addım atmır. Bu Milli Məclisində buraxılması oyundur. Mehriban Əliyevayə, Paşayevlərə dəhliz, yəni koridor hazırlanır hakimiyyətə gəlməsi üçün. Yəni, mən bir dənə onu deyirəm ki, buna da sussaq da Azərbaycan xalqının azadlığını əldə eləmək çox çətin olacaq. Çünki yenə birləşib, həmrək olub, bir olub yaşar. Bunlara qarşı mübarizə aparmalıyıq, bundan çıxış yolunu tapmalıyıq. Çünki bu belə, yəni bu gedişdən biz nəyisə əldə eləyə bilməyəcək. İlham Əliyevin diktatorluğuna sussaq, Mehriban hakimiyyətə gəlməsinə sussaq, yəni belə olmayacaq. Dünən TANAP açdılar. TANAP nədir? Türkiyənin Azərbaycan arasında. İndi bu da şeydə gəlir mənbəyi. Gəlir mənbəyi. Bunların gəlir mənbəyidir. O vaxtı Bakı Ceyhanı açdılar. Göyxalq ondan nəsə xeyir gördü. Ancaq Əli Paşayevlər gördü. İndi TANAP-ı açdı. Yenə də pul mənbəyi öz cüblərinə. Xalq üçün heç nə eləmirlər bunlar. Hacı Rəcəbli deyir ki, getdi deyir. 18 yaşlı bir uşağın vəzifəsi nədir? Gedib əskərlikdə ölməkdir də. Gör nələr deyir, buna cinayət işi açılmalıdır. Yox, gör nə vəziyyətdə ki, yenə deyirəm, İlham Əliyev və onun yanında olanlar
heç kim demokratiyadan, azadlıqdan, vətəndaşın məmnuniyyətindən danışa bilməz. Qarabağ qazin pis vəziyyətdə, şəhid ailəsi pis vəziyyətdə. Necə demək, adi vətəndaş ölkədə pis vəziyyətdə. Hansı his islahatdan danışırsınız, hansı bu islahatlarda, yəni doğrudan o insanlar başa düşmürəm ki, bu islahatın hansı tərəfindən tutub deyirlər ki, bu islahat Azərbaycan xalqı üçün, yəni önəmlidir, yəni İlham Əliyev düzəlir, yəni yaxşılaşır, vətəndaşı düşünməyə başlayır. Valla, mən bunun heç birindən razı deyiləm. Üzr istəyirəm. Yalan islahatlar. Və onu deyim ki, əgər sən belə milli məclisə demokratik addım atırsan da, milli məclisi buraxma qabiliyyətinə maliksənsə, bir-iki saat bundan qabaq o statusu yazmışım, bilmədim yaşa, gördün yoxsa yox. Əgər dedim ki, milli məclisi buraxa bilirsənsə, yəni bu gücə maliksənsə, siyasi məhbuslarda görək bunu buraxmağa şücaətin var yoxsa yox. Sən Qarabağ qazisini içəridə saxlamısan. Asif Yusifli bəy 5 il onun həyatından sən oğurladın. Təvəyyə ilə azadlığa çıxdı. Hələ ki, Qarabağ qazisi, Əfqan Muxtarı bəy içəridədir, Babək Həsənov içəridədir, Saleh Rüstəmov içəridədir. İndi onun şəkillərim var, diktator, bunu bir dənə zəhmət olmasa bir, o, bu diktator ailəsini də, bu diktator ailəsinin də şəkillərini yapışdıracaq indi, bütün siyasi məhbusların da şəkillərini yapışdıracaq. Bunlar zibilliyə yatışmalıdır, var bu. Yapışdıracaq, yer tapaq, indi. Yapışdıracaq. Bütün siyasi məhbusları yaşar, azadlıq tələb edərək. Əlbət. Çünki onlar haqsız yerə. Əfqan Muxtarının başına nə oyunlar açıqlar? Əfqan Muxtarlı bəyə, Polad Aslanov bəyə. Polad Aslanov bəyin xanımı, Gürmünə xanım hər dəfə yazır ki, mənim övladım vaxt o ki, gecə yuxudan çıxır, ağlayır, yəni necə deyim, ata deyir. Agil Əli Məhərləm, üç övladı var, körpə övladı var. Təzə xəbər paylaşmışdılar ki, deyək, başında şiddətli ağrılar var, bunu həkimə göstərmirlər. Əfqan Muxtarı bəyin səhhətində problemlər var, buna baxmırlar. Bir sən necədir? Diktatorluğu falan qoydun bir kənara, bir sən biz bilirik. Bu insan içində mənə maraqlı ki, yaşa, bir qram da olsun, yəni insanlıq, necə deyim? İnsanlıq nədir? Kişilik yoxdur bu adamda. Bir qram sən düşün ki, ki, mən bunu haqsız yerə tutmuşam və bunun həyatı ilə də mən oynayıram da. Yəni, nə deyim, valla? Kişilik yoxdur da bu adamda. Sadəcə demək istədiyim o ki, doğrudan da dostlar, bunları bir xalq olaraq birləşməliyik, susmaq lazım deyil. Yəni, hər kəsin qapısı, Orxan Teymurxanın qardaşımızın bir qəşən sözü var ki, hər kəsin qapısı döyüləcək, hər kəsin qapısı döyüləcək. Sadəcə elə eləyək ki, hər kəsin qapısı döyülməmiş qalxaq. Çünki hər kəsin qapısı döyülsə, hərənin yanğısı olacaq, adısı olacaq. Deputatların da qapısı döyülür. Döyüləcək, əlbəttə ki, döyüləcəkdir. Döyüldü və döyüləcəkdir. Amma bir şey deyim ki, onlar da çox ortalıqda qalmayacaq, o deputatlar. Onların da hər hansına bir özdə. Bəziləri bir onlar milyardlar yığıblar. Gedəcəklər istirahət. Bəziləri yeni hansısa mən düşünürəm ki, vəzifəyə təyin olunacaq. Bəziləri də ölkədən çıxacaqlar artıq. Çünki Mehriban Paşayevlər, Mehriban Əliyevanın klanlarından üzə gəlməyəcəklər. Onlar üçün çox qətlərdilər. Yəni bilirlər nə etmək lazımdır. Ona görə yavaş-yavaş altdan yəni bir istefa istəyirik. Biz üzrünə Milli Məclisin buraxılmasını istəyirik adı ilə çıxacaqlar. Bunlar hamısı qaçacaq Türkiyəyə. Nə bilim. İtaliya, Fransa, Portuqaliya, Vəssalam. Yaşı, hara yapışdıraq bunları? Gəl, biz yer tapaq, qəşəng yerlərdə yapışdıraq. Hər kəs görsün. Gəlin, dostlar, sizə şəhəri də göstərək. Xoxovun şəhəridir, baxın. Venesiya, milyardlar xərclənilməyib, bizdəki kimi Venesiyaya. Allah bilir, 50 min zat pul xərclənib bura. Həftənin bazar günüdür, dostlar. Gördüyünüz kimi yeni ilə hazırlıq gedir. Ağaçları bəziyiblər. Vətəndaşları rahatdır, problemləri yoxdur. Çünki zibil tapsam, bəlkə yapışdıraq orayı. Yapışdıraq. Çünki niyə? Çünki bunların diktator Əliyev, Paşayevlər kimi ölkə başçıları yoxdur. Ora gedə yapışdıraq. Gəlib gedən görəcək. Belə də yapışdırmaq olar. Hamısı siqaretlərin yapışmayacaq orada. Yaxşıdır bax. Ona görə də. Siqaretlərin söndürəcəklər sifətlərini.
Bir daha dostlar, bütün siyasi məhsuslar dediyimiz kimi azadlıq tələb edirik. Bu qəddar diktator ailəsindən inşallah tezliklə bir olub, birgə olub. Bir də ən yaxşısı buradır. Qurtulmağımızı arzu edirik. Arxasına sən, bu. O tərəfin, o tərəfin orasını yox. Bura qələm kimidir, burası yekədir, burası buranad. Elədir daha bəlkə. Tanıdacı İlham Əliyev sizə. Hər birinizi Paşayevlər, Əliyevlər. Xoxevəndə tanıdırıq, Xoxevəndə. Bugün Hollandiyanın Xoxevən şəhərindəyik. Ortasından da bir dənə belə, tək ortada yapmışsın, hə? Keçən dəfə gördün də Yaşar. Orduxan qardaşımızdan çıxartdığımız plakatı 5-in 10-a. İnşallah yeni il hədiyyəsi gələcək. Nə qədər ki bunlar. Dur yan-yana bir dənə belə dur. Əla. Bunların elə yeri buradır. Qalır belə. Gedək. Bizim siyasi məhbuslarımızı yapışdıraq. Bir görsən yerdə yapışdıracaq. Görək nə yazıb dostlar. Orxan Əli, müxalif partiyaya bir yer güc olması. Əlbəttə ki, Orxan bəy, yəni bizim istədiyimiz də partiyalarında, yəni birləşmək necə birləşmək? Yəni onların hər partiyanın özünə uyğun düşüncələri var, ambisiyaları var. Yəni demək istədiyimiz o ki, Azərbaycan bax belə vacib məqamlarda bir dənə olmalıdır. Birləşib o sistemi yıxmaq. Onu deyirəm də bu anda, bu seçki vaxtında birləşib mən öz düşünürəm. Boykot eləmək əvəzinə elə bir boykot eləmək də olar. Necə eləmək olar? Elə bir bu tərəfə gəl. Elə bir planın düşüncən olmaz ki, boykot eləməyə, yəni sənə bəraət qazandırsın ki, mən boykot eləyəm, mənim öz planlarım var. Yəni boykotu eləyib seçkini öz əlimə keçirdəcəm. Çıxıb danışmalısam da ki, mən nəyə görə boykot eləyirəm? Qəbul eləyəcək onu, yoxsa? Bir də onu da deyim ki, tək partiyalardan da başqa millət də ayağa qalxmalıdır. Xalq, əsas xalqdır. Xalq ayağa qalxmalıdır. Necə deyim, öz biz həmişə demişik, xalqın xilası, özəl, gəl yapışdıraq ora. Bunu yapışdır birinci, yekədir bu. Xalqın xilası dostlar özəlindədir. Polad Aslanov. Polad Aslanovu yapışdır birinci. Zər tutun mən. Birini də ver mənə. Dostlar, siyasi məhbus Polad Aslanov. Polad Aslanova azadlıq tələb edirik. Haqsız yerə hakimiyyətə susmadığı üçün jurnalist qanunsuz yerə həbs olunub. Uzun müddətdir ki, həbsdə saxlanırlar. Hətta Yaşar, həbsə belə, məhkəməyə belə, arxa qapıdan gətirirlər. Çünki özləri də bilirlər ki, qanunsuz işlə məşğuldurlar. ZTX bütün hamısı qanunsuz. ZTX bütün. Yaxşı ki, Leyla Yaşar zəhmiz olmasa. Bütün bu diktator Əliyev hakimiyyətinin bu biabırçılıqlarını dostlar bütün dünyaya, bütün Avropaya gücümüz çatdığı qədər göstərməyə çalışacaq. Ki görəcəklər ki, Freedom for Political Prisoners in Azərbaycan, Polad Aslanov. Azərbaycanda politika siyasi məhbus var, Polad Aslanov. Bunun da bir nömrəli səbəbkarı diktator Əliyev hakimiyyəti ki, insanları azadlığa, vətənin uğrunda, Azərbaycan xalqının azadlığı uğrunda, rifahı uğrunda danışmağa icazə vermir, dostlar. Gedək Yaşar indi. O, bir tənə paylaş, sən də zəhmət olmasa. İstən Yaşar, birində zəhmət olmasa bura yapışdır, bu diktator ailəsini. Qoydum bura Yaşar. Burada dostlar, Aqir Əli Məhəlləmin
fotosu var, Fuad Əhmədlinin fotosu var, Abbas Hüseynin fotosu var, Talih Bağırzadənin fotosu var, Babək Həsanovun fotosu var. Bütün siyasi məhz bunların timsalında, yəni ayrımcılıq eləmirik. Gücümüz satan budur, bu qədər gətirmişik. Bütün siyasi məhbuslara burada azadlıq tələb edirik. Abgül Süleymanova, Əfqan Muxtardı bəyə. Bunu hara yaxşı bura? Zəhmət olun sənə bura. Bir dəqiqə bunları toparlayam. İnşallah Allahın izni ilə də Yaşar sən də iştirak eləyəsən. Bu 5 metr 10 metr olan plakatı, yeni il qabağı, yeni il axşamı. Hollandiyanın Den Haag şəhərindən İlham Əliyevə, Mehriban Əliyevaya, diktator ailəsinə hədiyəmizi göstərəcəyik inşallah. Ayın 3-ü də şəhərin qabağında. Onu da deyim ki, dostlar, yaxşı yadıma saldın. Yaşar ayın 3-ündə, dekabrın 3-ündə saat 1-dən saat 3-ə qədər Niderland Krallığının Den Haag şəhərində Azərbaycan səfirliyinin qabağında diktator rejimə yox aksiyası olacaq. Bütün azərbaycanlılar da burada gəlib iştirak edə bilər, dostlar. İstəyirsən, yaşa, zəhmət olmasa bir dənə də Əfqan Muxtarlının şəklini yapışdır. Yanında da bir dənə bilinsin, Polad Aslanovun şəkli oradadır. Eyni məsafədə, eyni siyasi məhbusların şəkili olmasın, ona görə deyirəm. Çünki bura yapışdırsın Əfqan bəyi, çünki burada bu dəqiqə, dostlar, Əfqan Polad Aslanov, siyasi məhbus, məhbus Polad Aslanovun şəkili var. Gördüyünüz kimi, marketin, mağazanın önündə Xoxevenin mərkəzidir. Bu diktator Əliyev hakimiyyətinin Azərbaycan xalqına başını açdığı bütün bu oyunları bütün dünyaya tanıdacaq, dostlar. Yaşar bəy də çox sağ olsun, yapışdırır. Şərəfsiz biri görba gör. Onu da deyim ki, niyə bunu yanbayan yapışdırmağını istədim? Görsünlər ki, bu insanları Əfqan bəyi, Polad bəyi içəri həbsə salan, qanunsuz yerə həbsə salan Azərbaycanın bu diktatorları Heydər Əliyevin sisteminin davamçısı İlham Əliyevdir və onun ölkədə ikinci səlahiyyətli şəxs Mehriban Əliyevadır. Yəni bunu yanbayan yapışdırmağımın səbəbi budur. Belə dostlar. Bir buralarda da bir yerdə yapışdıraq. Aşamın düz üzərində. Aşama girib çox girib çıxan çoxdur. Orada yapışdıraq, yaşa. İstəyirsən Babək Həsanovun da şəklini zəhmət olmasa burdan götür, ora yapışdır. Budur. Vətəndaşların da marağı var, durub baxırlar. Əlimizdən gələn qədər yaşar bunları tanıdacaq. Azərbaycan xalqına çəkdirdikləri zülmü, yaşatdıqları zülmü qarşılıqsız qalmayacaq. Var gücümüzlə, əlimizdən gələn qədər bunları Avropada biabr eləyəcək. İçində qalmadı onu, yoxsa var? Hə, olmasa bir çantada bir də var. Bayram Həsənova, Babək Həsənova, azadlıq.
Rədd olsun diktator Əliyev hakimiyyəti. Rədd olsun. Canımız qurtarsın. Freedom for Azərbaycan. Freedom for Azərbaycan. Davam eləyək. Yaşa. Fuad Əhmədli bəyin də şəklini burdan yapışdırar istəyirsən. Ya da burdan yapışmayacaq bu divarda. Bu divarda yapışır. Ona yapışır kərpici də. Bir daha yenə təşəkkür edirəm dostlar. Bu tərəfə gəl bayram. Yaşa. Bir daha dediyim kimi bu Azərbaycanda bu həftə baş verənlər İlham Əliyevin İlham Əliyevin oyunları, Mehman Əliyevanın Paşayevlər klanın hakimiyyətə gəlməsi üçün koridor dəhliz hazırlanır. Buna susmamaq lazımdır. Gedir orada yapışdıraq. Susmamaq lazım. Çünki bunların heç biri bir daha da deyirik ki, heç biri bunu Azərbaycanın azadlığı üçün, vətəndaşların rifahını düzəlməsi üçün atılan addımlar deyil. Əksinə İlham Əliyevdən də qəddar Paşayevlər hakimiyyətə gələcək və Azərbaycan xalqına olmazın işgəncələr verəcəklər. Çünki Paşayevlər 5 qat, 10 qat, 100 qat, 1000 qat İlham Əliyev hakimiyyətindən daha qəddardır. Ara, bura olmadı, bura obyektdir. Gəl qabağa gedək, yaşa. Stolman üstünə yapışdıraq bura. Tut, yapışdırmadıqlarımız. Fuad Əhmədli onun şəkli yapışır. Stolbaya bu deyə bura. Budur. Bir bu Fuad Əhmədlini yapışıraq, bir də Abbas Hüseynlən Tarix Bağırzadənə. Fuad Əhmədli bəyə azadlıq tələb edərək. Onu vermə yapışdıram. Ova. Buyurun dostlar, Abbas Hüseyn, Talih Bağırzadə. Hər kisinə azadlıq tələb edirik. Yəni, onu o bir tərəfə yapışdır. İstəyirsən, gələnlər bu tərəfdən görsün, biraz yuxarıdan, 25-in altından. Fuad Əhmədliyə azadlıq. Fuad Əhmədliyə azadlıq, dostlar. Dostlar, bizdən bu qədər, hələm yenə də göstərim belə, şəkillərimizdən qaldı videonu sonlandırandan sonra ona da yer axtarıb yapışdıracaq. Bir daha gəl yaşa, bir daha xalq, paylaşın. Bacardığınız qədər, əgər imkan daxilində paylaşmaq istəyən videonu paylaşsın. Yəni, burada da məqsədimiz başqadır, sadəcə birliyimizi, həmrəyliyimizi xalqımıza göstərmək istəyir ki, Avropada yaşasaq belə, ürəyimiz Azərbaycanla döyünür, Azərbaycanın azadlığı üçün biz də mübarizə aparırıq, əlimizdən gələni edirik. Sonda da onu deyim ki, dostlar, heç kim bu həftə baş verənlərdə İlham Əliyevə haqq qazandırmasın, yəni doğru işlər edir deməsin. Öz düşüncəmi deyirəm, çünki bu heç də doğru işlər eləmir, əksinə daha qəddar. Paşayevlər klanına yol atır ki... Şuarımız bir olmalıdır. Əli Paşayevlər rədd olsun. Bəli, Əli Paşayevlər rədd olsun, Azərbaycan xalqı azad olsun. Birliyimiz, həmrəyliyimiz, dostlar, qələbəmizdə var olun. Sağ olun. Yaşasın Azərbaycan. Siyasi məhbuslara azadlıq. Sağ olun.